çox qədim zamanlarda bu yerlərin gəlin qayası deyilən bir əfsanəsi var. Bu əfsanə ailə münasibətlərinə, gəlin qaynatan münasibətlərinə həsr olunur. Əfsanəyə görə ailə münasibətləri həmişə öndə olmuş, ailə dəyərləri həmişə yüksəkdə dayanmış. Evin ailəsi əri yadelli işğalçılarla mübarizəyə gedir. Evdə qaynata və gəlin qalır. Günlərin bir günündə gəlin baxır ki, qaynatası kəndə çıxdı. Fürsətdən istifadə edib su qaynadır. Saçlarını, uzun bürüşlü saçlarını ləyənin içərisinə salıb saçların yuyan anda qəflətən qaynatası həyətə daxil olur. Bu xəcaləti çəkən gəlin qalır neyniyim, necə eləyim arasında və bu qaynata gəlin arasındakı o pərdək deyilən şey var. Onun öhdəsindən gəlmək üçün gəlin üzünü tutur dağlara və dağlara deyir ki, uca bir qayanın başına çıxıb söyləyir ki, Tanrım, uca yaradanım, məni bu qəbahətdən qurtar. Məni başı açıq şəkildə qaynatan gördü. Sən məni bir quş elə, uçun gedin. Tanrıdan səs gəlir ki, mən səni quş eləmərəm. Sən quş olsan, yenə gedib həyətdəki ağaca qunarsan, qaynatan səni yenə görər. Mən səni çadralı, sarşaqlı bir gəlinə döndərəcəyəm. Daş gəlinə döndərəcəyəm. Və həmin andan həmin qaya, daş qaya, gəlin qaya deyə adlandırmağa başlar. Bu qaya sanki bir tilin üzərində dayanmışdır. Min illər bundan əvvəl də belə, indi də belə. Min illərin tozu, tozanağı, min illərin yağışı, dolusu, şaftası onun üzərinə vursa da, mağrurcasına bu elin, bu obanın namus iləri. Qeyrət rəmzi kimin bu ellərin sanki qoruğunu çəkir. Bu ellərin namus və ar, qeyrət rəmzini uca tutur. Bəzən fikirləşirsən ki, bu qaraşqaya nə baxsa birdən uçub gedə bilər. Əgə uçarsa, bunda böyük bir fəlakət gözlənilə bilər. Qoy elimizin başımızın üstündən ağ bir səs sözü, ağsaqqal nəsiyyəti əksik olmasın. Ailə dəyərlərinə həmişə yüksək qiymət verilsin. Ailə dəyərləri bax beləcə, əsrlərdən üzü bəri axıb gəldikcə yaşasın və qorunub saxlanmasın. Cəmalına pərvanədir ay, ulduz. Yaranmısan, danışasan, güləsən, niyə məlul dayanmısan beləsən? Qara qaşın bu dağların qaşı mı? Gərdəni çay gözlərinin yaşı mı? Uzaqdasan, yaxın gələ bil. Sirlərini vallah bilə bilmirəm. Özün daş, heykəlin daş. Gəlin daş, ay gəlin daş. Tarixlərin dərdi mi var sinəndə? Danış, dünya dağılmaz ki dinəndə. Ayağında çaylardır mı çağlayan? Qucağında körpə midir ağlayan? Nədir, nədir üzündəki bu kədər? Qorxma, yarın döyüşlərdən sağ gələr.
Əfsanəni soruşuram gecədən. Aleyni necə yazım, necə mən?